Çox təəssüf ki, Bakı şəhər icra hakimiyyəti, əlbəttə ki, birbaşa İlham Əliyevin göstərişi ilə mitinqin keçirilməsinə yox cavabı verib. Bizim üçün bu gözlənilməz mi oldu? Xeyr, gözlənilməz olmadı. Çünki 2019-cu ildən sonra Azərbaycanda sərbəst toplaşma azadlığına faktiki qadağa qoyulub. Artıq 5 il tamam olub ki, Azərbaycanda sərbəst toplaşma azadlığı qadağan edilib. Bu nə ilə bağlıdır? Bu ilk növbədə Azərbaycan hakimiyyətinin, Azərbaycan müxalifətinin gücünü etiraf etməklə bağlıdır. Mən yada salmaq istəyirəm ki, axı 2019-cu ilə qədər, o vaxta qədər ki, bizim mitinglərimizdə 7-8 min, 10 min, uzağı 12-15 min adam toplanana qədər hökumət buna dözürdü. Hökumət buna dözürdü, düzdür, mərkəzdə imkan vermirdi. Amma məhsul stadionunda biz üst-üstə 2013-2019-cu illər ərzində Milli Şuranın təşkilatçılığı ilə, əlbəttə ki, əsas təşkilatçı işləri orada xalq cəbhəsini görüb, deməli 19 miting təşkil eləmişdik. Amma məhz 2019-cu ildə bunların səbir kasası daşdı. Nəyə görə? Çünki biz artıq elə bir kütləviliyə gəlib çatdıq ki, o kütləvilik Azərbaycan hökumətini təhdid elədi, qorxutdu. Biz bu barədə danışmışıq, siz bilirsiniz ki, 19 yanvar mitingindən sonra hökumət necə qorxdu, necə xalqın ayağına getdi, nə qədər milyardlarla pullar xərclədi, faktiki xalqa, belə deyək də, rüşvət təklif elədi ki, mitingə çıxmayın, amma mən minimum əmək haqqından müavinətlərə qədər hər şeyi artıraram, problemli kreditləri də verərəm. O vaxta qədər vermədiyim, saymadığı şəhid analarının həmin o, deməli, sığorta pulunu da verdi və ondan sonra başa düşdü ki, xalq narazıdır və o mitinglərin qabağı alındı. İndi də bu mitingə bu qədər böyük represiyalardan sonra, baxın, biz mitingi hansı şəraitdə təyin eləmişik? 289 nəfər siyasi məhbusun olduğu bir ölkədə, azad mətbuat adına heç bir institutun qalmadığı bir ölkədə, vətəndaş cəmiyyətinin tarmar edildiyi ölkədə, müxalifətdə olmuş vaxtı ilə onlarla siyasi partiyanın əzildiyi, satın alındığı, mövqeyi dəyişdirildiyi ölkədə biz miting təyin etmişik. Bu qədər represiv şəraitdə. Azərbaycan dünyada bir neçə ölkədən biridir ki, bu ölkədə adam başına hər milyon əhaliyə 30 nəfərə yaxın siyasi məhbus düşür. Yəni, ən represiv ölkələrdən biriyik və Azərbaycan müxalifəti də ən məhdud imkanlara malikdir. Bütün resurslardan biz məhrum olmuşuq və bu vəziyyətdə biz cəsarət edib deyirik ki, baxın, əl qolumuz bağlı, funksionerlərimiz həbsdə, özümüz həbsxana yollarında, məhkəmələrin qarşısında, hər cür resursdan da məhrumuq, amma buna baxmayaraq açın meydanları biz kütləvi miting təşkil edəcəyik və Azərbaycan hakimiyyəti başa düşür ki, bu qədər məhdud şəraitdə belə bizim o potensialımız var və ona görə də qaçır, mitinglərə yox deyir. Azərbaycan müxalifətinin dinc etiraz aksiyalarının kütləvi olacağına əmin olduğu üçün bu aksiyalardan ehtiyatlanır. Başqa bunun heç bir izahatı yoxdur. Çıxsınlar, izah versinlər. Nəyə görə? Azərbaycan konstitusiyasından bizə verdiyi o hüququ rəsmən qadağan edirlər. Nədir səbəbi? Gəlin baxaq bunun variantları nə ola bilər? Azərbaycan hakimiyyəti, şəxsən İlham Əliyev bunun izahatlarını verməlidir. Bir variant, Azərbaycan xalqını layiq bilmirlərmi? Hesab edirlərmi ki, başqa xalqlar sərbəst toplaşmaq, öz etirazını ifadə eləmək, hökumətini sorğulamaq, hüququna malik olmalıdır? Amma Azərbaycan xalqı ikinci dərəcəli xalqdır və ona görə də onun belə bir haqqı olmalı deyil. Bunu mu deyirlər? Çıxsınlar, desinlər bunu açıq millətin üzünə. Yox, bu deyilsə, o zaman qalır ikinci variant. İkinci variant budur ki, deməli Azərbaycan hakimiyyəti başa düşür ki, apardığı o nə qədər ki o təbliğat var, baxın görün, özləri haqqında hansı təbliğatlar aparırlar. Xüsusilə də bu son illərdə, ikinci Qarabağ savaşından sonra, baxın görün İlham Əliyevin ətrafında, hökumətin ətrafında hansı təbliğatlar gedir. Sən demə, Azərbaycan xalqının mütləq əksəriyyəti İlham Əliyevin tərəfdarıymış güya. 92% səsi elə belə yazmadılar ki. Demək istədilər ki, bütün Azərbaycan xalqı artıq İlham Əliyevin tərəfindədir. 92%. Yaxşı, mən sual edirəm. 92% səsi olan dövlət başçısı nəyə görə əli qolu bağlı olan müxalifətin mitingindən qorxur? Nəyə görə? Baxın, Ermənistandakı hökumət məğlub hökumətdir. Azərbaycan ordusu, siz də deyirsiniz də, bunu ilk növbədə siz deyirsiniz ki, Paşinyan hökumətini məğlub edib, ordusunu darmadağın edib. Amma ordusu darmadağın edilmiş,
müharibədə faktiki məğlubiyyətə uğramış, həmin hökumət müxalifətin mitinglərindən qorxmur. İmkan yaradırlar Ermənistanda, deməli, mərkəzi meydanda, azadlıq meydanda həmin o müxalifətin, özü də hansı müxalifətin? Ermənistanın hökumətini yıxmaq üçün bütün vasitələrə, Rusiyanın tapşırığı ilə baş vuran müxalifətin sərbəst toplaşmağına şərait yaradılır. Nəyə görə o məğlub hökumət qorxmur müxalifətin mitinglərindən? Amma Azərbaycanın qalib xalqına rəhbərliyi eləyən ay qalib hökumət özləri haqqında da olmazın epitetlərin deyirlər. Onlar Azərbaycan müxalifətinin toplaşmağından, dil toplaşmağından belə qorxurlar. Yaxud bizim ətrafımızda Azərbaycan xalqının ən çox seyr elədiyi, ilhamlandığı, nümunə götürdüyü qardaş Türkiyədə nəyə görə, nəinki paytaxt şəhərdə, ölkənin bütün şəhərlərində müxalifətin mitinglərinə imkan yaradılır. Türkiyəyə rəhbərliyi eləyən dövlət başçısı, Azərbaycan hakimiyyətinin də yüksək qiymətləndirdiyi Erdoğan gözür olaraq, qorxmur onlardan. Hər yerdə mitinglər keçirilir. Nəyə görə bəs Azərbaycan hakimiyyəti buna gedə bilmir? Nəyə görə qorxur? Gürcüstana baxın siz. Elə bu gün də yer gəlmişən orada mitinglər gedir. Deməli, o biraz ayrı mövzudur. İmkan olsa o barədə danışarıq. Amma Gürcüstanda gözümüzün qabağında deməli, ildə bir hökumət dəyişir az qala. Baş nazirdir orada, artıq prezident deyil, hökumətin başçısı. Və o hökumət başçıları elə sürətlə dəyişir ki, mən əminəm ki, Azərbaycan xalqının çoxsu təzə son baş nazirləri tanımır. Azərbaycan xalqının yaddaşında kim qalıb Gürcüstanla bağlı? Şevarnadze yəqin hamının yadındadır, Saakashvili hamının yadındadır. Amma bu saat baş nazir kimdir orada? Heç inanmıram ki, hamının yadındadır. Nə demək istəyirəm? Nə ümummilli liderləri var, nə onun layiqli davamçısı var, nə dəmir yumruqları var. Torpaqlarının da bir hissəsi hələ də düşmən tapdağı altındadır. Amma parlamentlərinin qarşısında hər həftə müxalifətin mitingi keçirilir və hökumət ondan qorxmur. Təzə-təzə Azərbaycan xalqı öyrənirdi ki, Gürcüstanın baş naziri Qaribaşvili idi, istefa verdi, getdi, Kabaxidze gəldi. İndi onu hələ təzə-təzə Azərbaycan xalqı, Gürcü xalqıdır, elə tanımağa başlayanda başqa birisi gələcək. Yəni, baxın, bu qədər epitetlərin heç biri deyilmir onların haqqında. Amma onlar qorxmurlar ki, nəinki şəhərin mərkəzində, nəinki məhsul stadionunda, parlamentin qarşısında gecə-gündüz demədən, heç kimdən icazə almadan, deməli, orada mitinglər keçirilir. Demək, burada dərhal haşiyə çıxım deyim ki, o səhnələr görmüş olarsınız ki, orada polisin müdaxiləsi var, mitingə müdaxilə deyil. Parlamentə girməyə təşəbbüslərə görə müdaxilə baş verib orada. Yoxsa mitinglər orada sərbəstdir, özdə gecə-gündüz demədən. İstənilən zaman mitinglər sərbəstdir. Nəyə görə Azərbaycan hakimiyyətinin hər zaman ironi elədiyi, güya öz aləmində ələ saldığı, o Avropa ölkələrinin prezidentləri, baş nazirləri müxalifət mitinglərindən qorxmur? Nəyə görə onların hamısında sərbəst toplaşma azadlığı var, amma Azərbaycanda yoxdur? Bunun hamısını Azərbaycan hakimiyyəti bunun izahatını verməlidir. Necə oldu o 92%-li dəstək? Mən deyirəm ki, 92 yox, 32, 42%-li dəstəyi olan dövlət başçısı xalqın dinç toplanmasından ehtiyatlanmaz, onu özünə təhlükə görməz. Həqiqətən onun 800 minli yox, 80 min nəfərlik partiyası olsa, xalqın qarşısında belə qorxu keçirməz. Bəs 800 min nəfərlik yap var, bütün dövlət qurumları arxanızda, 100 milyardlarla pul arxanızda, 10 minlərlə tron muzlu şəkildə sizə işləyir. Nədən qorxursunuz? Deməli ki, dediklərinizin hamısının yalan olduğunu bilirsiniz. Bilirsiniz ki, xalq narazıdır. Bəli, mən bilirəm ki, söhbət burada bu qorxunun ünvanı birbaşa müxalifət deyil. Tək müxalifətin gücü ilə əlbəttə ki, o meydanları doldurub daşırmaq olmaz. Amma onlar oxuyurlar, izləyirlər, monitoring aparırlar, görürlər ki, Azərbaycan xalqı tam narazıdır. Görürlər ki, bizim tərəfimizdən irəli sürülmüş tələblərin hamısı xalqın ürəyindən xəbər verir. Baxın, indi bir neçə həftə müzakirə getdi sosial şəbəkələrdə. Mən də əlbəttə ki, bunlarla tanış oluram. Siz də tanış olursunuz. Təkcə YouTube-dan da getmir söhbət. İndi biz burada, deməli, Azərbaycan Saatı YouTube kanalında danışırıq. Amma siz bilirsiniz ki, Facebook-da, Instagram-da, TikTok-da, Twitter-də hər yerdə ciddi müzakirələr gedir və bu müzakirələrdə nə çıxır ortalığa? Azərbaycan xalqının 90%-dən artığı bizim tələblərlə həmrəy. Azərbaycan xalqının mütləq əksəriyyəti siyasi məhbuslara azadlıq deyir. Azərbaycan xalqının mütləq əksəriyyəti uşaq pulu istəyir, maaşların, pensiyaların, müavinətlərin artırılmağını istəyir. Azərbaycan xalqının az qala 100%-ə yaxını Rusiya qoşunlarının Azərbaycandan çıxarılmağını tələb edirdi. Azərbaycan xalqının mütləq əksəriyyəti
azad seçkinin ona lazım olduğunu, hava hükmü lazım olduğunu bilir və seçki islahatı olmağını tələb edir. Azərbaycan xalqının çox böyük çoxunluğu, hökumətin bütün apardığı o PR-a baxmayaraq, əks təbliğata baxmayaraq, Azərbaycanın avrointeqrasiyada davamlı olmağını istəyir. Azərbaycan xalqının mütləq əksəriyyəti, 99% quru sərhədlərinin açılmağını istəyir. Çıxsınlar, izah eləsinlər ki, bizim hansı tələbimiz xalqın maraqlarına uyğun deyil. Görürlər, başa düşürlər ki, Azərbaycan xalqının bu tələblərə dəstəyi tamdır. Azərbaycan müxalifətinə mənəvi siyasi dəstəyi ortadadır. Yüz minlərlə insan bu tələblərlə həmrəydir. Meydanlar açılan kimi yalanları çıxacaq ortalığa. Bəs deyirdilər ki, müxalifət marginallaşıb, bəs deyirdilər ki, müxalifətdə bir ovuc adam qalıb, bəs deyirdilər ki, artıq güya Azərbaycan xalqı müxalifəti eşitmir. Nə oldu bəs? Nədən ehtiyatlanırsınız? Doğrudan da müxalifətin gücü yoxdursa, müxalifəti xalq eşitmirsə, ardınca getmirsə, nədən möhkəm-möhkəm qıfıllamışsınız o miting meydanlarını? Nəyə görə bütün başqa hökumətlərin qorxmadığından siz qorxursunuz? Nəyə görə? Deməli ki, başa düşürsünüz ki, tabanınız xalqa dayalı deyil. Xalqın içindən çıxmamısınız, xalqdan ömrünüz boyu bir dəfə səs almamısınız və ilk fürsətdəcə xalqa məğlub olacaqsınız. Ona görə də hesab edirəm ki, bu mitingə yox deyilməsi onu çox aydın şəkildə göstərdi ki, Azərbaycan hakimiyyəti üzdə apardığı o təbliğata baxmayaraq özü də dərk edir ki, Azərbaycan xalqı onu istəmir. Azərbaycan xalqı əlinə düşəcək, ilk demokratik fürsətdə ondan xudafisləşəcək. Azərbaycan xalqı meydanlara axışıb öz haqqını tələb eləməyə hazırdır və bu da Azərbaycan hakimiyyətinin qorxudur, siyasi rejimdir, represiv rejimdir. Və ona görə də bacardığı son mərhələyə qədər miting meydanlarını, belə deyək, kilid altında saxlamağa çalışır, zor gücü ilə iqtidarını qoruyub saxlamağa çalışır, başa düşür ki, onun hakimiyyətinin mənbəyi seçici səsləri deyil, vətəndaş rəğbəti deyil, polis dəyənəyidir, seçici komissiyalarının saxta protokollardır. Ona görə də Azərbaycan xalqından qorxur.